Xəbərlərin 9 buraxılışını Rəsul Məmmədli təqdim edir. Salam, hörmətli tamaşaçılar, sabahınız xeyir. Bakı Enerji Həftəsi davam edir. Bugün Konqres Mərkəzində müxtəlif panellərdə planer iclaslar müzakirə olunacaq. Belə ki, Bakı Enerji Həftəsinin ikinci günü hansı məsələlərin müzakirəsi planlaşdırılır? Bu barədə ətraflı hazırda Konqres Mərkəzində olan əməkdaşımız Nuray Mustafa məlumat verəcək. Nuray, buyur, eşidirik sənə. Regionun enerji sahəsində ən mühüm hadisəsi olan Bakı Enerji Həftəsi davam edir. Enerji Həftəsi çərçivəsində bugün Bakı Konqres Mərkəzində Bakı Enerji Forumu artıq öz işinə bir qədər sonra başlayacaq. Bugün çərçivəsində bir çox panel müzakirələr, plenar sessiyaların keçirilməsi nəzərdə tutulub ki, məhz bu sessiyalarda ölkəni və qlobal sektorda, ümumiyyətlə qlobal səviyyədə maraqlandıran əsas mövzular burada yer alıb. Xüsusilə günün ilk yarısında enerji təhlükəsizliyi və dayanıqlılığa dair beynəlxalq müzakirələrin aparıldığı ilk plenar sessiya baş tutacaq ki, günün ikinci yarısında növbəti plenar sessiya keçiriləcək və növbəti plenar sessiya Xəzər regionunda yaşıl enerji potensialına həsr edilib. Ümumiyyətlə, bugün çərçivəsində plenar müzakirələrlə yanaşı panel sessiyalarda nəzərdən keçiriləcək, panel sessiyalarda da müzakirələr aparılacaq. Bir çox mövzular məhz bu panel sessiyalarda yer alıb. Əsas, belə deyək ki, nəzərdə tutulan mövzular isə ondan ibarətdir. Enerji keçidi dövründə enerji mənbələrinin yol xəritələrinin imkanları və yeni çağırışlar müzakirə ediləcək və xüsusilə də bilirsiniz ki, noyabr ayında paytaxtımız böyük bir tədbirə, iqlim dəyişikliyi ilə bağlı COP29 tədbirinə ev sahibliyi edəcək və əlbəttə ki, elə buna görə də Bakı Enerji Forumunda da məhz əsas müzakirə edilən mövzulardan biri də iqlim dəyişmələri ilə bağlı olacaq. İqlim dəyişikliyinin qlobal enerji mənzərəsinə təsiri və rolu nədən ibarətdir? Məhz bu mövzu da panel sessiyalarında müzakirə ediləcək, beynəlxalq təcrübə dinləniləcək və buna yanaşı ümumiyyətlə qlobal və regional enerji təhlükəsizliyinin və dayanıqlılığının möhkəmləndirilməsində Azərbaycanın bütövlükdə isə Xəzər regionunun rolu və potensialı nədən ibarətdir? Məhz bu mövzuda panel sessiyada yer alacaq əsas müzakirə mövzularından biridir. Qeyd etmək istəyirəm ki, bugün çərçivəsində iki plenar sessiya və eyni zamanda panel müzakirələrinin keçirilməsi gözlənilir və bununla yanaşı B2B görüşlər də baş tutacaq. Əlbəttə ki, bu görüşlərin keçirilməsi ölkəmizin enerji potensialının müzakirəsi baxımından və ümumiyyətlə qlobal səviyyədə müzakirələrin keçirilməsi gözlənilir və əhəmiyyəti nədən ibarətdir? Bu həm də beynəlxalq səviyyədə tərəfdaşlığın qurulması baxımından xüsusi səciyyə və önəm daşıyır. Qeyd etdiyimiz kimi, bugün çərçivəsində Bakı Konqres Mərkəzindən ən son məlumatları çatdırmağa çalışacağıq. Bir qədər sonra artıq plenar sessiya öz işinə başlayacaq. Gün ərzində də informasiya və məlumatlar yeniləndikcə biz məhz Konqres Mərkəzinə birbaşa bağlantı vasitəsindən ötürməyə çalışacağıq. Hələlik isə sözü yenidən sizə ötürürük. Çox sağ ol, Nuray. Bakı Enerji Həftəsinin ikinci günü ilə bağlı bizə ətraflı məlumat təqdim etdiyin üçün hörmətli tamaşaçılar, xatırladım ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Nuray Mustafa idi. Davam edirik. Naxçıvanın illik enerji ehtiyacı Türkiyə vasitəsilə ödəniləcək. Bunu Türkiyə prezidenti Rəcəb Tayyib Ərdoğan hökumətin iclasından sonra xalqa müraciətində deyib. Enerji sahəsində Əlcəzair, İran, İraq, Yaponiya, Venezuela, Amerika Birləşmiş Ştatları, Azərbaycan, Gürcüstan və Çin Xalq Respublikası ilə əməkdaşlıq qurulduğunu deyən Ərdoğan ilk dəfə olaraq Avropanın sərhəd qonşusu olmayan iki ölkəsinə təbii qaz ixrac edildiyini də vurğulayıb. O, Naxçıvan və İğdırda qaz kəmərinin təməlinin qoyulduğunu da xatırladıb. İğdır, Naxçıvan doğal qaz hattının təməli atıldı. Hattın tamamlanması ilə Naxçıvanın 500 milyon metreküplük yıllık doğal qaz ihtiyacının tamamı artıq Türkiyə üzərindən qarşılanacaq. Suriya düşərgələrində saxlanılan 6 vətəndaşımız vətənə gətirilib. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bildirilib ki, ölkəmizə repatriasiya olunan vətəndaşların 5-i uşaq və 1-i qadındır. Onların sosial reabilitasiyası və cəmiyyətdə reinteqrasiyası istiqamətində tədbirlər həyata keçiriləcək. Həmas daimi atəşkəs və İsrail ordusunun Qəzzadan tamamilə çıxarılması nəzərdə tutmayan hər hansı razılaşmanı qəbul edə bilməz. Hərəkatın rəsmisi Üsama Həmdan bu açıqlama ilə çıxış edib. O, vasitəçi ölkələrdən İsrailin daimi atəşkəs və qoşunların çıxarılması ilə bağlı mövqeyi açıqlamadığı xahiş edib. Bu arada Qəzzada Həmasa qarşı əməliyyatları davam etdirən İsrail Livana da hücum etməyə hazırlaşır. İsrail Silahlı Qüvvələrinin Baş Qərargah rəisi Herzi Halevi ordunun Livanla sərhəddə Hizbullaha qarşı hücum rejiminə keçməyə hazır olduğunu, bununla bağlı yekun qərarı gözlədiklərini bildirib.
Bu arada daha bir Avropa ölkəsi Fələstini dövlət kimi tanıyıb. Sloveniya parlamenti Fələstinin müstəqil dövlət kimi tanınmasının lehinə səs verib. Ötən həftə Sloveniya hökuməti bununla bağlı qərar qəbul edərək təsdiqlənməsi üçün parlamentə göndərilmişdir. Qanunverici orqanın iclasında iştirak edən 53 deputatdan 52-si müvafiq qərarın lehinə səs verib. Bununla da Sloveniya Fələstini tanıyan BMT-nin 147-ci, Avropa İttifaqının isə 10-cu ölkəsi olub. Mayın sonunda Norveç, İspaniya və İrlandiyada müvafiq qərar qəbul edib. Rusiya-Ukrayna müharibəsində qarşılıqlı hava hücumları davam edir. Rusiya üzərində gecə saatlarında Ukraynaya məxsus 5 pilotsuz uçuş aparatı vurulub. Bu barədə ölkənin Müdafiə Nazirliyi məlumat yayıb. Bildirilir ki, 2 təyyarə tipli pilotsuz uçuş aparatı Belqrad vilayətində, ikisi Kursk vilayətində, digəri isə Voronej vilayətində vurulub. Ukrayna vilayətlərində də dron hücumu təhlükəsi ilə əlaqədar hava həyəcanı elan edilib. Ukrayna silahlı qüvvələri xüsusilə Poltava, Xarkov və Xerson vilayətində şahid tipli kamikadze dronların hücumları barədə məlumat yayıb. Xəsarət alanlar və dağıntılar barədə məlumatlar dəqiqləşdirilir. Rusiya Ukraynadakı fransalı təlimçilərə hədəfə almağa hazırdır. Kremlin sözcüsü Dmitri Peskov Fransa hərbiçilərinin tezliklə Ukraynaya göndəriləcəyi ilə bağlı bu açıqlamanı verib. O, milliyyətindən asılı olmayaraq Ukrayna ordusuna təlim keçənlərin toxunulmaz olmadığını vurğulayıb. Fransa mediasının məlumatına görə isə bu həftə Ukraynalı həmkarı Volodymyr Zelenski ilə görüşməyə hazırlaşan Fransa prezidenti Emmanuel Macron koalisiya ölkələrindən kiçik bir hərbçi qrupunun təlim keçmək üçün Kiyevə göndəriləcəyini elan edəcək. Fransanın ifrat sağçı Milli Cəbhə Partiyası Avropa Parlamentinə seçkilərdə qalib gəlsə, Milli Assambleyanın buraxılmasını tələb edəcək. Sözü gedən partiyanın həftə sonu keçiriləcək seçkilərdə əsas namizədi Jordan Bardella yerli media müsahibəsində belə deyib. Rəy sorğularında qalib gələcəyi proqnozlaşdırılan Bardella Fransada növbədən kənar parlament seçkilərinin keçirilməsini tələb edəcəklərini vurğulayıb. Onun sözlərinə görə Avropa parlamentinə seçkilər fransızlar üçün mahiyyət etibarilə prezident Emmanuel Macrona və ya eləcə də Macrona yox referendumudur. Son rəy sorğularına görə isə fransız seçicilərin əksəriyyəti seçki ərəfəsində prezident Macrondan, miqrantlardan və əhalinin alıcılıq qabiliyyətinin azalmasından narazıdır. Dərinləşməkdə olan miqrant böhranına görə çoxsaylı tənqidlərin hədəfinə çevrilən Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden sərhəddə mübarizə tədbirlərinin gücləndirilməsinə qərar verib. Ağ evin yaydığı məlumata görə bundan sonra ölkənin cənubunda miqrant axınının artdığı ərazilərdə sərhədi qanunsuz keçənlərə sığınacaq verilməyəcək. Saxlanılan qanunsuz miqrantlar dərhal deportasiya olunacaqlar. Müvəqqəti xarakter daşıyan mübarizə tədbiri sərhəddə miqrantların sayı azalanadək davam edəcək. Bununla yanaşı, miqrantların sığınacaq müraciətlərinin yoxlanılması prosesi də sürətləndiriləcək. Cənubi Afrika Respublikasının cənub-şərqinə yağan güclü yağışlar daşqınlara səbəb olub. Nəticədə 22 nəfər ölüb, 50-dən çox sakin yaralanıb. Bu barədə yerli hakimiyyət orqanları məlumat yayıb. İnsan itkisi KwaZulu-Natal və Şərqi Cape əyalətlərində qeydə alınıb. Bundan əvvəl 18 nəfərin öldüyü bildirilirdi. Qeyd edək ki, təbii fəlakətə görə 2000-dən çox insan yüksək riskli ərazilərdən təxliyə edilib. Hörmətli tamaşaçılar, son olaraq 051-511-1956 Astı və Xəbərin qaynar xəttidir. Qarşılaşdığınız hadisə, mövzu, təklif və iradlarınız barədə WhatsApp və Telegramdan bizə yaza bilərsiniz. Hesablarımız 24 saat aktivdir. Bu saatda bu qədər dəyərli izləyicilər. Saat 10-da yenidən görüşmək ümidi ilə.